Sizcə zaman keçdikcə insanlar dərinləşir, yoxsa sadəcə susmağı öyrənir? Mənə elə gəlir ki, elə dərinləşməklə susmaq hardasa bir-biri ilə əlaqəli bir şeydir. Çünki insanın dərinləşməyi məcazi mənada desək, artıq öz içinə doğru çəkilməyidir. Artıq gözlərdən uzaqlaşmaq. Dərinləşmək və susmaq bu insanın daxili ruh halıdır. Amma emosional xarakter deyilən bir şey var. O biz insan temperamentlərə bölürük. Ola bilər ki, insan çox emosionaldır, haylıdır, küylüdür, çox qəhqəhəlidir, səsli küylüdür, amma dərin adamdır. İnsan var ki, susqundur, amma onun nə dərəcədə Mənə elə gəlir ki, zaman insanı cilalayıb, dəyişib o mərhələyə çatdıra bilirmi? məncə mən bunun şahidi olmuşam deyə əminəm. Susqun insan yoxdur. Sadəcə bəzi insanlar var ki, onlar bilir ki və əmindilər artıq, inanırlar ki, onları eşidən adamlar azdır. Və onları duyan adamlar azdır və nəticədə bu inamsızlıq onlara susqun bir obraz verir, görkəm verir və nəticədə onlar susurlar, danışmırlar. Amma istənilən bir insanı, ən susqun insanı belə duya biləndə, eşidə biləndə, onun hisslərini görə biləndə, onun duyğularını oxuya biləndə baxırsan ki, o insan da artıq o emosional mərhələsinə çatır, o da artıq tamamilə başqa bir insana çevrilir. Sadəcə insanları duymaq, hiss etmək, onları oxumaq bacarığı olmalıdır insanlarda.